Həyatda düz adam olmağı bacarmaq lazımdır. Fərq eləmir, hansı peşənin sahibisən, düz yaşamalısan. Bəzən çıxıb efirlərdə elə ifaçılar tərifləyirlər ki, adam məhəddəl qalır. Siz göy bilmirsiniz ki, onlar nə oyunlardan çıxırlar. YouTube'a girəndə görmürsünüz, əvvəllər ay günün röyanın etdiyi hərəkətlər nələrdir, ayıb deyilmi sizə? Milli Az xəbər verir ki, bu sözlər Yeni Sabah Azam müğənni Əli Mirəliyev deyib. Sənətçi fəxri adların verilməsində ədalətsizlik olduğunu bildirib. Onun fikrincə ya fəxri adlar ləğv edilməli, ya da ədalətli şəkildə verilməlidir. Düşünürəm ki, fəxri adları ümumiyyətlə yığışdırmaq lazımdır. Bu bizə lazım deyil. Bizim xalqa xalq artisti yox, sənətkar lazımdır. Məgər Mirzə Əhbər Sabir, Seyid Əzim Şirvani, Nizami, Füzuli xalq şairi idi. Onlar hamısı adi xalqın içindən çıxmış sənətkar olublar. Bugün adları dillər əzbərdir. Aygün, Röya, siz sizə yaddaşlarda qalmayacaqsınız. Sizin başdaşınızın üstünü qara hərflərdə yazacaqlar, çünki siz xalqa ləkəsiz. Bunu kim edibsə, onlara fəxri ad verilməsi üçün, kim təqdimat yazıbsa, onun barmağı qurusun. Onlar Azərbaycan musiqisinin öhdəsindən gələ bilməyən insanlardır. Hamısı öz fəaliyyətdir. Onlar hələ oxumağı öyrənmək istəyirlər. Amma biz öyrənib çıxmışlarıq. O vaxt bədii şuura var idi, senzura var idi, həmin senzuradan keçməliydin. Amma bugün onlar bunu bilmirlər. Bilməyə-bilməyə necə xalq artisti olmuşuz? Siz Xırdalandan o tərəfə keçməmsiniz. Hardan xalqın artisti oldunuz? Əli Mirəliyevin sözlərinə görə fəxri adlara layiq olan bir çox sənətçi bugün kənarda qalıb. 40 xarici ölkədə olmuşam. Necə olur ki, mən Akif İslamzadə, Firuzə İbadova heç bir adın sahibi deyil. Akif İslamzadə bütün dünyanın sənəti ilə gəzib. Bugün onun heç bir fəxri adı yoxdur. Bunu necə başa düşək? Tacir Şahmalıoğlu Bayatışraz oxuyanda hələ uşağı idi. Bugün onun da heç bir adı yoxdur. Niyə? Bu sizin üçün göstərici deyilmi? Balaoğlan Əşrəfovu hamı sevirdi. Amma xalq artisti adını almadı. Bədbəxt oğlu elə də getdi. Bu sənətkarlar niyə ad almadı? Çünki yaltaqlıq etmədi, bütün günü kabinetlərin qapısını döymədi. Amma bugün Mədəniyyət Nazirliyinə getsən, müğənnilərin çoxunu orada görəcəksən. Biz heç nazirliyin qapısını tanımırıq. Mən heç oranın yolunu bilmirəm. İndikilər isə nazirlikdə yatır. Məni, Akif İslamzadəni, taciri Firuzə İbadovanı, Nadir Qafarzadəni xalq istəyir. Biz özümüzə sənətimizlə göstərmişik. Durub rus erməni mahnıları oxumaqla xalq artisti adını almaq olmaz. Əvvəlcə ana dilimizi xalqa çatdırın, sonra efirlərdə erməni mahnısı oxuyarsınız. Mən rus deyiləm ki, rus estradası oxuyasınız. Mən bunları qəbul etmirəm. Heç vaxt etməmişəm, bundan sonra da etməyəcəm. 74 yaşında kişiyəm. Haqqı deməsəm, xalqın mənə olan etibarı, inamını itirə bilmərəm.